Qan təzyiqini ölçən zaman qolun səhv formada saxlanılması cihazın yanlış göstəricilər nümayiş etdirməsinə səbəb olur. Yeni elmi araşdırma qolu düzgün tutmadıqda qan təzyiqi göstəricilərinin səhv olduğunu sübut edib. Məlum olub ki, insanlar qolunu 3 müxtəlif şəkildə tutduğu zaman qan təzyiqi göstəriciləri süni olaraq əhəmiyyətli dərəcədə artır. Tədqiqat 133 nəfər qadın və kişilər üzərində aparılıb. Araşdırma JAMA Internal Medicine-də dərc olunub. Mütəxəssislər təzyiqin dəqiq ölçülməsi üçün qolun yuxarıda olmasını məsləhət görüb. Əlimizi dizlərinizə və ya yanınıza qoyduqda bu ürəklə əlaqəli olan sistolik rəqəmin daha yüksək olmasına gətirib çıxarır. Ümid edirəm ki, artıq dünyada bütün pasiyentlər və həkimlər cihazla dəqiq təzyiq ölçmə üsulunu doğru icra edəcək deyə Dr. Matthew Tommy bildirib.